doğrudan da düz deyirlər, pul pul çəkər. Bir müddət fikirləşirdim ki, qazandığım pulları nə edim? TV kanalların birində Kapital Bank'ın depozit reklamlarını gördüm. Və orada yeni əmanət məhsulları haqqında məlumat verirdilər. Mən də ehtiyatda 10.000 pul saxlamışdım. Belə bir qərara gəldim ki, onu evdə saxlamaqdansa, banka əmanəti yerləşdirsəm daha doğru olar. Və çox fikirləşmədən getdim evimizin yanındakı Kapital Bank'ın filialına və pulumu 5 illik depozitə yatırdım. Doğrudan da məni orada çox xoş qarşıladılar. İllik 15% qazanacağımı bildirdilər. Üstəlik Visa Gold kartı da hədiyə etdilər. İndi əminəm ki, bu son zamanlar verdiyim ən doğru qərardır. Həm pullarım etibarlı bankdadır, həm də faizləri əladır. Düz deyirlər ki, qərar verdikdən sonra onu icra eləmək lazımdır. 4 il əvvəl diaqnostika mərkəzini açanda yaxın ətrafımdakılar mənə inanmadılar. İlk 3 il çətin olsa da artıq bir ildir ki, bu sahədə lider mərkəzlərdən birinə çevrilmişik. Bu ilin ilk yarısının nəticələrinə görə yaxşı mənfəət qazanmışam. Bank hesabımız Kapital Bankda olduğundan, mütəmadi olaraq Kapital Bank e-mailma xəbərlər göndərir. Elə bir-iki gün əvvəl də xəbər göndərdilər ki, Kapital Bank VIP əmanət şərtlərini yaxşılaşdırıb. Üstəgəl, əmanətin məbləğini artırmaq da olur. Sizə nə deyim? Şamaxıda özümə baxt diktirmək çoxdan karzumda. Belə bir qərar verdim ki, əlimdə olan 150 min sərbəst vəsaiti 2 il müddətinə yerləşdirirəm VIP əmanətimə və əlimə pul gəldikcə əmanətin məbləğini artırıram. Beləliklə, 2-ci ilin sonunda hesabımda yaxşı pul toplanır. Elə o pulla da özümə baxt diktirəcəyimə əminəm. Gün əvvəl olardı, işdən evə qayıdırdım. Yolda avtobusun üzərində Kapital Bank əmanətinin reklamını gördüm. Elə evə qayıdan kimi daxil oldum Kapital Bankın web saytına və başladım əmanətləri araşdırmağa. Kapital əmanətinin şərtləri tam mənim üçün idi. Elə pullarımı da həmin depozitə yerləşdirdim. Üstəlik, yerləşdirdiyim məbləğin 80% həcmində kredit xətti daşdırdım. Sizə nə deyim? Kapital Banka gedəndə iş yoldaşım Tural da məndən getmişdi. 3 gün sonra eşitdim ki, Tural da məndən sonra Kapital Banka 10.000 manat pul yatırdı.